Salam əziz dostlar. Həftəlik analitik verlişimizin növbəti evrində qarşınızdayıq. Verlişin əvvəlində ənənəvi müraciətimizi təkrar etmək istərdim ki, YouTube kanalımızı bəyənib paylaşmağı unutmayın, çünki bu yolla verlişlərimiz daha geniş izləyici kütləsinə çatır. Bu gün də aktual mövzuları müzakirə eləyəcəyik. Ölkəmizdə ən aktual mövzu Prezident İlham Əliyevin bir neçə gün əvvəl yerli media orqanlarının nümayəndələrinə verdiyi müsahibədir. Prezident müsahibəsində bir çox mövzulara toxundu. Əlbəttə ki, dünyanın hər yerində dövlət başçılarının müraciətləri, müsahibələri, açıqlamaları əhəmilidir. Amma Azərbaycan kimi ölkələrdə iki qat əhəmilidir, çünki burada hamiya məlum olduğu kimi bütün qərarları yalnız bir nəfər verir və onun qərarlarından da təbii ki, ölkənin taleyi birbaşa asılıdır. Bu baxımdan əlbəttə ki, Prezident Əliyevin müsahibəsi diqqətə layiq bir hadisədir, geniş müsahibəsi. Bu müsahibəsində o ən müxtəlif mövzulara toxundu. İstər Azərbaycan-Ermənistan sülh prosesindəki son durum, istər ölkə daxilindəki sosial-iqtisadi vəziyyət, başqa bir tərəfdən yeni yerli idarəçilik modelinə kəsislə bağlı önəmli sözlər oldu. Eyni zamanda Rusiya-Ukrayna müharibəsinə də toxunaraq o istiqamətdə də vacib bəyanatlar verdi. İndi bunlara biz toxunacağıq hamsına, yəni müsahibənin ən vacib məqamlarına toxunacağıq. İlk növbədə mən yeni idarəçilik modeli ilə bağlı dediklərinə toxunmaq istərdim. Yəni bu hissədən başlamaq daha doğru olar. Yəni Prezident Əliyev qeyd etdi ki, işğaldan azad olunan ərazilərdə yeni bir idarəçilik strukturu yaradılıb və bu da digər yerli hakimiyyət orqanlarına baxanda daha operativ və daha effektiv fəaliyyət göstərir. Yəni bürokratik əngəllər olmadan daha sürətli idarəçilik modeli qurulub və indi biz bu modeli ölkənin digər hissələrinə də keçirəcəyik. Və burada amma bir az qaranlıq qalan məqam ondan ibarətdir ki, bu yeni idarəçilik modelinin qurulması necə baş verəcək? Yəni icra hakimiyyətləri ləğv olunacaqmı? Bunun üçün konstitusiyanın dəyişdirilməsi tələb olunurmu? Yəni bütün rayonlar üzrə, məsələn, işğaldan azad olan ərazilərdə xüsusi nümayəndəliklər yaradılıb, yəni prezidentin xüsusi nümayəndəlikləri yəni bütün rayonlarda tutaq icra hakimiyyətləri ləğv olunub onun yerinə xüsusi nümayəndəliklər mi yaradılacaq yoxsa e, məsələn 14 iqtisadi bölgəyə ayrılıb də ölkə ərazisi. Belə deyənlər də var ki, 14 iqtisadi bölgə üzrə prezidentin xüsusi nümayəndəlikləri yaradılacaq və yerli hakimiyyətlə bağlı bütün səlahiyyətlər veriləcək həmin xüsusi nümayəndələrə. İndi mən bilmək istərdim, bunun ə, hüquqi tərəflərini əvvəlcə qısa şəkildə aydınlaşdıraq. Yəni bunun üçün ə, konstitusiya dəyişikliyi tələb olunurmu Fərhət müəllim, yoxsa mövcud yerli idarəçiliklə bağlı qanunlara dəyişiklik edilməsi kifayət edirmi? Hmm, təşəkkür edirəm sualınız üçün. Əslində konstitusiya bunun üçün dəyişdirilə də bilər, amma dəyişdirilməyə də bilər. Konstitusiyamızın 124-cü maddəsi yerli icra hakimiyyətlərinə aiddir. Ə, həmin maddənin sonuncu bəndinə görə Yekli icra hakimiyyətinin səlahiyyətlərini Rusiya prezidenti təyin edir. Yəni Rusiya prezidenti zaten yekli icra hakimiyyəti haqqında əsasnamə var. Fərmanla təsdiq olunmuş əsasnamədir. Yeni bir fərmanla o əsas səlahiyyətləri dəyişdirə bilər. Mən bunu niyə deyirəm? Yerlərdə icra hakimiyyətləri var, onların da səlahiyyətləri var. O səlahiyyətlər daralda bilər. O sizin qeyd etdiyiniz xüsusi nümayəndənin səlahiyyətləri bu şəkildə genişləndirilə bilər. Bir digər ümiyyətlə inzibati ərazi bölgüsünü dəyiştirmək, amma hər halda konstitusion bir qurumdur yerli icra hakimiyyəti. Yəni onu yerli yəni, icra hakimiyyət institutu konstitusiyada əksini tapır. Bunu ləğv etmək yə yə. üçün gərək konstitusiya də dəyişdirilsin. Bəli, tamamilə ləğv olunacaqsa konstitusiya dəyişdirilməlidir. Amma tamamilə ləğv olmayıb səlahiyyətlərini minimal şəkildə, yəni də marjinal şəkildə azaltmaq mümkündür. Onun üçün konstitusiya dəyişdirilmədən də bu olar. Bu yenə, yəni ölkənin siyasətə rəhbərliyini verəcək qərardan asılıdır. Yəni bu gün o işğaldan azad olan ərazilərdə həm icra hakimiyyətləri qalır, həm də prezidentin xüsusi nümayəndəsi var. Amma yəni, gönlən bu, odur ki, biraz əsas... yəni paralellik, e, təkrarcılıq yaratmırmı idarəçilikdə? Bilirsiniz, təbii ki, əslında inzibati hüququn idarət idarəçiliyin öz qayda prinsipləri var. O prinsiplərin biri də idarə etmədə vahidlik, bütövlük prinsipidir. Bütövlük, ikincisi məsələ səlahiyyətlərin təkrarlanmaması prinsipidir ə belə bu yaxşı idarəetmənin vacib prinsiplərindən birisidir yaxşı idarəetmə. Bütövlük o deməkdir ki, yəni irarkiya subordinasiyası təmin edilməlidir yuxarıdan aşağıya qədər və arzu olunan budaki eyni subordinasiyaya mərkəzdən bağlı bir-birindən müstəqil bir neçə qurum olmasın. Bu bütövlük biraz ləngidən zəiflədən bir şeydir. Olacaqsa da bu səlahiyyətlər heç bir şəkildə kəsişməməlidir onların səlahiyyətləri. İndi faktiki vəziyyət budur ki, əslində missiya olaraq bu səlahiyyət icra hakimiyyətlərinə tapşırılıb. Amma indi səlahiyyətlərin hər halda yerinə keçirilmə, həyata keçirilmələrində problem yaşandığına görə bax bu xüsusi nümayəndəliklər də yaradılıb. Bu o deməkdir ki, ya islahat aparılmalıdır yəni icra hakimiyyətlərində çox köklü bir islahat aparılmalıdır ya da bunlar, nə bilim, bu şəkildə ləğv edilməlidir. Yəni onun yerinə başqa bir qurum yaradılmalıdır. Yə, faktiki olaraq bu xüsusi nümayəndələr təyin olunduqdan sonra yerlərdə ə, yəni o tayinat aparılan ərazidən söhbət gedir. Yəni real hakimiyyət onlara məxsusdur. E, məsələn, Şuşa bir, bir məsələdən qaçırmıyıq. E, şuşa icra Aha. hakimiyyətinin başçısı Qara bayramı Şuşada görmüsüzmü? Bir məsələdən nəzərdən qaçırmıyıq. E, i̇şğaldan azad edilmiş ərazidə ciddi bir yaşayış yoxdur. Yəni orada xüsusi nümayəndələrin gördükləri iş ilə, e, məsələn, Lənkəran icra hakimiyyətinin gördüyü iş arasında həcm olaraq çox ciddi bir fərq var. Çünki hələ oralar abadlaşdırılmayıb. Orda məsələn bir təhsil həyata keçirilməyib, uşaq bağçaları orada məsələ misal kimi verim, hə, hətta yoxdur məsələn. İstilik enerjisi ilə bağlı kommunal departamentlər hələ hər halda belə o şəkildə formalaşmayıb, işləmir. Uşaqla ola bilsin var, amma Cəbrayılda hələ ki biz bilirik ki, elə şeylər yoxdur. Yəni bu iş həcmi artdıqca ə e, hususi nümayəndələrin də yükü biraz artacaqdır. Onlar da istər istəməz bir formada təşkilatlanmağa məcbur olacaqlar. Əslində qalsa hal-hazırda cəsir e, işxaldan azad olan ərazilərlə balı vəzifələrdə icra hakimiyyətləri misal üçün e, tutaq ki, fərz edək ki, Cəbrayıl Şünqayddadır məsələn Cəbrayılların yaşayan bir yer. Məsələn, ora vasitəsindən yerli əhalinin problemlərlə məşğul olur. Amma hususi nümayəndəlik orada infrastruktur E, ə bələdiyyəmdə tədbirlər görülürdü. Kintlər və sar ilə bərabər onlarla məşq olunur. Yəni ki, ikisi arasında bir növ faktiki səlahiyyət bölüşmə elədik. İcra hakimiyyətləri təki Sumqayıtda yaşayan əhalinin Hə, Sumqayıtda yaşayan Cəbrail şeydə cə, məsəl üçün Cəbrail oğlu məcburi köçkünlərinə bağlı işləri, icra hakimiyyətləri görür, qaçğın komdan bərabər, məsəl üçün də aralarında vəzifə bölüşsün uyğun olaraq. Amma məsəl üçün ordakı infrastruktur işini xüsusi nümayəndə aparır və belə görünən oldu kənki hökmət daha çox maraqlıdır infrastruktur işlərində ordan həm strateji səbəblərdən, həm orada çox böyük iqtisadi maraqlar var i̇şte, və sair vəilətlər. Çox qımankona görə xüsusi nümayəndələr vasitəsilə birbaşa prezident aparatının nəzarətinə almağa çalışıblar orada gedən infrastruktur işlərini. Nəinki hökumətin özünün də xəbərdar olduğu, yəni icraik məhdədlər öndə olan, olan korrupsiyalaşmadan xəbərdardılar da özləri də. Bunu bilirlər, amma bu bu, bu idarəetmə proqramlarından qaldırmırlar. Ona görə bu yol yoxlanılıbdı orada. Yəni geriyəmir xüsusi nümayəndəliklərin xüsusi nümayəndəliyin statusu işğaldan azad olmuş ərazilərlə bağlı prezident administrasiyasının struktur bölməsi kimi gedir. Yəni əslində ə, daha lokal bir idarətlik yaradılmır ondan. Əksinə daha yuxarı bir qurum vasitəsilə nəzarət olunur. Yəni xüsusi nümayəndələr yer ə, bir növ administrasiyanın işçiləridir. Administrasiyanın tərkib hissəsi kimi nəzarətə tutulur. Yerli Yamışın Naftçivanla bağlı yeni yaradılmış səlahiyyətli nümayəndəlikdə, yəni oxşardı. Yəni copy-paste edilib köçürülübdü Naftçivana münasibətdə. Və i̇ndi prezident deyir ki, tədricən ölkənin bütün ərazilərinə əslində, bunu yayacaq. Hə, yəni bu model. Hə, bu ə, yəni, yəni bu burada siz yenə qayıdır. Sanki bir inzibati nəzarət var. Konstitusiya dəyişikliyi, mənzə bir e, ehtimalı daha güclüdür. Çünki onsuz da bir müddətdir bu söh söhbət Hı. gəzir. Ki, yəni konstitusiya dəyişikliyi olacaq, ora həm seçki sistemi ilə bağlı məsələlər də daxil ediləcək. İndi bu Naxtsivan'dakı hadisələrdən sonra Naxtsivanla bağlıda, Naxtsivanın statusundan bağlıda bəlkə müəyyən bir dəyişiklik olunması ehtimalı var. Tutaq ki, Naxtsivandakı bəzi ehtiyac olmayan dövlət qurumları var. Çaq, onların ləğvi ehtimaldadır. Yəni ümumiyyətlə bütün bu məsələlər sizcə bir konstitusiya dəyişikliyi layihəsi e, şəklində ortaya çıxa bilər və bu ehtimal nə qədərdir? Çıxa bilər. Yəni Azərbaycan hökumətinin onsuz da belə ənənəvi olaraq formalaşmış 7 ildən bir konstitusiya dəyişikliyi eləmək, e, belə deyim də, hə, hə, sikl yetişəndə, yəni bir növ Azərbaycan ə, şey, Azərbaycan konstitusiyaçılıq ənənəsində bir şeydir, yəni qeyri-formal bir adətən almaz. Yəni sizdən gələcək bu qədər detallı yazmazdı. Hə, məncə də konstitusiya hə detallı yazmazlar. Amerika Konstitusiyası necə addı? 21. Amerika, Amerika Konstitusiyası, yəni 7 fəsil və ya 7 maddə orada əlavələrdir də və var. bir də ki 27 civarında əlavə barda, yəni ki 1789-cu ildən bəri Yəni, Azərbaycanda hal-hazırda dəyişikliklərin sayı e, hesabı yoxdur. Yəni burada bir məsələ mən vurğuladım ki, yəni əslində e, Azərbaycan hökuməti eləyə bilər, hansı dəyişiklik eləyə bilər və hansı dəyişikliklə, tutaq ki, səlahiyyətli nümayəndəlik və ya xüsusi nümayəndəlik adına olasa da, struktur dəyişikliyinə gedə bilər. Onsuz da, yəni işin praktik tərəfinə baxsaq, uzunmüddətli bu məsələ qaldırılır Azərbaycandakı Sovet dövründən qalan e, rayonlaşma sistemi problemlidir. Yəni Sovet dövründə bu rayonlaşma sisteminə ona görə ehtiyac vardı ki, e, e, SSRi burada hər rayon üzrə məsəl üçün müəyyən bir məskunlaşma yaradırdı, müəyyən bir orada sənaye, kənd təsərrüfatı və sair və elə xır qurumlar yaradırdı. Ona görə də bu cür bu qədər böyük xırdar rayonlaşmaya ehtiyac yəni, var idi. Yəni parçalanan bir ölkədir, amma 80-dən sonra rayon, rayon var, hə. Amma hazırda, yəni Azərbaycanda, yəni bu qədər çox rayona ehtiyac yoxdur. Yəni o dövrdə İSS-in iqtisadi məntiqi ilə qurduğu rayonlaşma sistemidir bu. Yəni yerli gəlmiş ki, Azərbaycanda 1930-cu ilə qədər 80 rayon yox idi. 14-15 qəza var idi, səhv eləmirəmsə də. Yəni civa, təxminən bu çərçivədə idi yəl gəlmiş indi Gürcüstanı dəqiq bilmirəm amma onu bilirəm ki Ermənistan Sovet dövründə olan rayonlaşma sistemini indi tunə eliyibdi. Yeni vilayət tikli bir modeli qurubdur. Azərbaycanla bu məsələ onsuz da qaldırılır. Çünki 80 rayon Bakının çərçivəsində Bakının çərhsinə daxil olmaqla və bu o, qurumlar, məsələn, səlahiyyət toquşması deyəsə, bu səlahiyyət toquşması misal üçün e, rayon icra hakiməti Bakı şəhərində olan rayon icra hakimiyyətlərindən, Bakı şəhər icra hakimiyyəti arasında bir çox məsələlər üst-üstə düşür səlahiyyət toquşması baxımından. Bir çox qurumların, məsəl üçün, mərkəzi icra hakimət orqanlarının yerli bölmələrindən, e, regional bölmələrindən, e, rayon icra hakimiyyətlərinin bəzi səlahiyyətləri ortaqdır və üst-üstə düşür. Hətta bələdiyyələrlə rayon icra hakimiyyətləri nə 20 səlaytləri var ki, ortaqdır və ya üst-üstə düşür. Yəni ki, bir növ bələdiyyə faktiki olaraq icraik məhdudiyyətin yan qoluna çevrilir burada. Yəni bu baxımdan Azərbaycanda bir idarətçilik islahatına, inzibati e, e, ərazi islahatına ehtiyac var. Yəni, Amma pliz gözləntilər də var ki, uzun <coughs> müddətdir, xüsusən müxalif və ya hətta özünü müxalif kimi təqdim edən çevrələrdə Çir, yəni ə, yerli idarəçilikdə ağırlıq verilsin bələdiyyələrə, seçkili orqan kimi bələdiyyələrə və onların səlahiyyətləri artırılsın. Amma, Amma mən deyirəm ki, bu sözlərdan hiss edirəm ki, yəni, yəni o ölkədə elə ənənə yoxdur, bilirsinizmi? Yenə ə, sərt mərkəzləşdirilmə bir sistem əs, davam edir. Əslində qalsa prezidentin model adlandırdığı. Yəni, Dekentralizasiya kimi bir niyyət yoxdur. Baxın biz Azərbaycanda dezentralizasiya heç bir yerdə yoxdur. Yox, Heç bir yerde Heç sahədə yox. Heç bir sahədə yox. Hmm. Bu kadar bəs. Hə və Onun prezident... bələdiyyədə gözləmə mənası yox. Yo yo, yəni prezidentin tonundan da, yəni de, de, prezident bunu model adlandırır, ama mən mən bunu ayrıca model adlandırmazdım. Çünki nəzəri hmm. olaraq və konseptual olaraq model başqa bir şeydir. Yəni bu bir növ mevcut hmm. mövcud icra hakimiyyət orqanlarında olan böhranı prezident aparatında bir struktur yaratmaqla onun vasitəsilə həll etməyə çalışmaqdır. Yəni bu bunu regional formata keçitsə, yəni icra hakimiyyətlərini şey eləsə biz onda modeldən danışa şey bilərik ki, rayon ö, yəni kiçik rayon modelini regional modelinə əvəzlədi ilham eləyib, amma hələ ki bu belə bir şey ortada bu deyil də, çünki tam nümunəsi bu deyil. Bəlkə indi Naxçıvan üstündən bunu səhifə nümayəndə üstünən görə bilərikmi on deyim deyim çünki orada da konsيونalıq problemləri var amma məsələ ondan ibarətdir ki yəni bu daha çox sizin qeyd etdiyiniz kimi yəni bu bu daha çox mərkəzləşmə gətirmiş şeydir nəinki desentralizasiya və bu baxımdan bunun effektivliyinə mən inanmıram yəni ola bilər ki ilham əliyev hökuməti üçün halhazırda effektivlik məsələsi qüvvədə olsun çünki dağlıq dağ qarabada ermə işğaldan azad olmuş ərazilərdə ümumiyyətlə qaraqabğda işğaldan azad olmuş ərazilərlə bağlı orada ə, belə deyim daha orada infrastruktur işləyir in idarə edilmesində effektivliyə nail olubdu bu qurumlar. Amma Fərat müəllimin də qeyd elədiyi kimi daha əhali əhalinin sabit yerləşməsi, əhalinin problemləri ilə üzləşmə olduqda, yəni burada yəni ki, onu onu yoxlamağı çıxlı var və xüsusi nümayəndə təyin olunur. Və o da faktiki olaraq sonda birinci adam odur. Amma məsələn konstitusiyaya görə faktiki olaraq vasif tələb olunan səlahiyyətləri keçib birinci muavinə, yəni ali məzili sədrin birinci muavini. Amma Şabi, o adamı faktiki, yəni bu dəqiqə belə deyək, ciddi qəbul etmir. Bəs siz necə? O. Əslində idarəetməçilikdə inzibati nəzarət mexanizmi var. Bir subordinasiya mexanizmi var, subordinasiya, təbiiçilik münasibəti. Bir inzibati nəzarət var. Təbiiçilə odaki kimisə birbaşa tox ki, icra başçısı birbaşa prezidentə tabedir <coughs> hüquqi olaraq. Prezident onun tox ki, qərarlarını ləğv edə bilər, ona göstəriş verə bilər falan vəzifə təyin edəsən çıxarır. Bu subordinasiyan aşağı yuxarı məzmunudur. Məzmunu bundan ibarətdir. Bir də var ki, kənardan bir qurumdur, ona nəzarət edir, nəzarət edir. Əgər xüsusi nümayəndəliklər qalacaqsa, mən bunların gələcəyini belə görürəm. Onlar ancaq inzibata nəzarət fəaliyyətinə həyata keçirə bilər ki, Naxçıvanda məncə hal-hazırda olan odur, o inzibata nəzarətlərdə keçir. Naxçıvandakı şəxs. O gedib təki Gürfa rayonunun idarətçilinin həyata keçirtmir ki, Ancaq Cülfa rayonu idarəçiliyi isə işte, müəyyən, ki, yəni birinci adam olub deyir. Birinci adamdır. Yəni o birinci adam olub hal-hazırda inzibati nəzarəti həyata keçirən bir şəxs kimi. Yəni hüquqi mexanizm olaraq xonada inzibati nəzarətdir. Naxçıvanda olan deyirəm. Amma Qara Bağa gəldikdə bu inzibati nəzarət kimi ortaya çıxmır, çünki sənədlərinə qeyd etdiyi kimi icra başçılarının mən ə, işğaldan azad edilən rayonlardan bəhs edirəm. Əsas fəaliyyəti həmin rayonların qaçqın düşmüş məcburi köçürülən əhalinin tutaq ki, müəyyən problemlərinə məşğul olmaqdır. Amma ərazinin özündə onlar orada hər hansı bir ciddi bir iş görmürlər. Əgər əhali qaydandan sonra, qaydandan sonra orada bir inzibati strukturlaşma olacaq ki, olmalıdır, məcburi qaydada olmalıdır. Mən düşünürəm bu səlahiyyətlər yenə keçəcək, yenə icra başçılarına keçəcək. İcra başçılarına da bu xüsusi nümayəndələr də bu səfər yenə inzibati nəzarət şəklində bir nəzarət həyata keçirəcəklər. Amma başqa bir sualdır ki, bu işlə prezident administrasiyasının müvafiq şöbələri var yərir də hakim yerli icra hakimiyyətində iş şöbəsi Zeynal Nağdaliyev də o maşındadır. Yəni niyə bu o işləm bu məşğul olmur? Belə başa düşüləndir ki, indiki xüsusi nümayəndələrə Baxsanət bəyin dediyi məsələ, yəni daha çox infrastrukturun qurulması ilə bağlı işlər tapşırılıb. Ki Zeynal Nağdaliyev heç vaxt o işlə məşğul olmur əslində. Heç vaxt məşğul olmayıb. E, bu hər halda bu səbəbdən həmin o xüsusi nümayəndəliklər yaradılıb deyə düşünürəm hazır. Yəni bir daha bir şey məsələ qeyd edilməlidir ki, yəni, Azərbaycandakı bu idarəsil böhranı e, yəni rahat həll olunansı bir şey deyil. Yəni bu problem deyil, bu böhrandır artıq. Yəni bunun həll olunması üçün də yəni indi ümmi mərkəzi səviyyədə demokratik seçki falan məsələlərini kənara qoyuram. Ən azından yerli səviyyədə insanların ə idarəçilikdə iştirakçına müəyyən qədər ciddi mən yəni yer verilməsi də dey de de eləmirəm ki, təhlükəsizlik məsələlərini falan Azərbaycan hökumətinin və yaxud Azərbaycan dövlətinin buna gedəcəyinə inanmıram. Amma ən azından lokal sosial iqtisadi məsələlərə Yəm, bələ, bağlı bəli, bəli, etməyi olardı ki, yəni problemlərin problemlər yəni. bir mən nəyə görə deyirəm? Məsəl üçün bir çox hətta ə, sosial iqtisadi məsələləri kənara qoyuram. Bir çox bir sıra qeydiyyat məsələləri var ki, məsələn Türkiyədə biz baxırıq ki, kənd səviyyəsində muxtarlar bu sənədləri həll edirlər. Azərbaycanda yəni bu tipli qeydiyyat məsələlərinə qədər hər şey mərkəzi hökumətin əlindədir. Yəni ən xırda sənəd alınması belə. İndi düzdür, asan xidmət mərkəzləri yaraddıqlarını deyirlər. O yonda məsələyə hə? yaxşı toxundunuz. Mən sizə deyim, Azərbaycan hökumətinin vizyonu, strategiyası bələdiyyələrin səlahiyyətini artırmaq kimi deyil. Bilirəm. Onlar yana. elektron hökumət vasitələrini genişləndirməklə böyük ehtimalla birbaşa mərkəz ilə bizanlaş arasındakı o əlaqəni qurmağa çalışacaqlar. Aradakı o vasitəçi qurumları baypas etmək şərti ilə. Mən bələdiyyələrə heç bir halda səlahiyyət veriləcəyini düşünmürəm. Çünki zaten çox təsir səlahiyyəti halısıda yoxdur. Və bundan hə. da atdırılmayacaq. Yox, mən də o qənaət edirəm ki, ed verilən deyil, amma elektron hökumət və ya da elektron xidmətlər vasitəsilə mövcud idarətçilik problemlərini aradan qaldıracacağını düşünürəm. Yəni bunu nə məstə. Yəni bu mövzu daha bir müddət aktual olacaq və başqa da bir bu sahədəki problem məncə dövlət aparatının həddən artıq şişməsi. Yəni bu bir sıxıntıdır. Ölkədə işləyən Səlim, əhalinin yeah, böyük böy hissəsi dövlət strukturlarında çalışır. Ol, Çünki qeyri-neft sektoru inkişaf elənməyib, əsas neft sektorudur. Bütçe gəlirləri də daha çox neft gəlirləri hesabına formalaşdığına görə siz diqqətə alsanız, elə iş axtaran hər kəs dövlətdə iş tapmağa Bac, çalışır. Mənə iş versinlər, axtarılan. Bu da olan, yəni olan... uzun müddət davam etdirilməsi hmm. mənzər problemlitik olan bir məsələdir. Yəni nə vaxta qədər ölkə əhalisinin işləyən hissəsinin böyük qismi dövlətdə işləyəcək. Yəni özəl sektorun inkişafı problemi var, monopoliyalar var. Yəni ənənəvi bu problemlər davam eləyir və belə görünür. Və üçün... yeryərimi islahat keçirilməsi məsələsi də ortaya çıxanda, yəni bu iqtisar məsələsi qaçınılmazdır. Azərbaycan hökuməti yeryərimi buna kövrək də olsa 2017-2018-də cəhd göstərdi. Amma 2019-da misal üçün əhalinin narazılığın artmasında bu iqtisarların da ciddi rolu o, oldu deyə düşünürəm. Yəni əlimdə bir sosioloji fakt yoxdur. Yo, ki, Amma kütləvi iqtisar aparılmasında maraqlı deyillər. Çünki yeni bir narazı kütlələr, narazı təbəqə yaratmaq nəylərini lazımdır. Ona görə də yəni bu mövcud sistem ala davam edəcək. Yəni onda o o halda da yəni biz, biz yenə o əvvəllər qarşı yəni, də müzakirə etmişdik. İslahat paradoksu ilə qarşı-qarşıya gələcək. Yəni bir tərəfdən islahat keçitməyəcək ölkədəki ə, belə deyim də ə, yə, eb, ə, yəni oturmuş yəni belə deyim də köklü İçə ide problemləri həll eləyəsən, yəni ki dövlətin iqtisadiyyatları oğuldan saldasən, amma digər tərəfdən də bunu eləyəndə narazı kütlə yaranır. Yəni narazılar meydanə çıxır, hansı ki onlar artıq dövlət qulluğundan gəldilər, bəziləri elitadan gəldilər və sərveləxir və, və bunlar narazı kütlə içəvəndə hökumət bu, bu narazı kütləyə ilə üzləşməmək üçün onları da razı salmağa çalışır. Və nəticədə ölkədə islahat keçirmək mümkün olmur və keçilən islahatlar da formal xarakterdadır. Yəni bu da Başqa bir önəmli məqam da ə, Qərbi Azərbaycanlıların ə, qaydışı məsələsi, yəni bizim Ermənistandan qovulmuş soydaşlarımızın öz ə, tarixi ərazilərinə, torpaqlarına qayıtması məsələsidir ki, bu da son həftələrdə daha qabarıq şəkildə prezidentin ə, ritorikasında da bu məsələdir. Yəni Zəngəzur məsələsi sanki bir az aktuallığını itirmiş kimi görünür. Ən azından bir az əvvəlki qədər qabarıq gündəmdə deyil. Amma Qərbi Azərbaycan məsələsi son vaxtlar ortuya çıxdı yenidən. Ə, Prezident bilirsiniz ki, bir neçə gün əvvəl Qərbi Azərbaycan iclasında görüş keçirdi və orada da bu məsələni qoydu ki, qaydış prosesinə biz hazırlaşmalıyıq və bununla bağlı da hətta səhv eləmirəmsə bir dövlət proqramının da hazırlanacağını söylədi. Həm Qərbi Azərbaycan iclasındakı görüşündə, həm də bu yerli mediayə müsahibəsində. Mən belə başa düşürəm ki, Qərbi Azərbaycanlılar hər halda bu ildən etibarən qayıdılmaz ora qaytarılması məcburiyyət olur. Yəni də yaxın, yəni bu il çox da əslində. Yəni, e, yəni Qarabağ-a köçürmə, yəni yəni köçürmə proqramları hazır olmadan Ermənistan Respublikasına Azərbaycan. Daha barış, yəni Sülh müqaviləsi imzalanmadan belə bir şey hər halda olması çətindir. Yani Amma onu, fərz edək ki, sülh müqaviləsi imzalanır. Bu məsələni mə ilə sual kimi. Demək, sülh ki, müqaviləsi imzalanarsa, Qərbi Azərbaycanlar etap-etap köçürdəcəylər Ermənistana. Yəni işğaldan azad olunan təsdiq. Necə köçürdəsələr, Azər... yəni o maraqlıdır. İşğaldan azad olan Azərbaycan ərazilərinə, yəni Qarabağ-a hələ köç başlamadığı bir e, şəraitdə bu məsələnin Hələ orada infrastruktur normal hazır deyil. Yəni burada yəni, kəndlər. Burayə real ah, görünmür, çünki 1988-də Ermənistandan Aha. qovulmuş bizim soydaşlarımız Azərbaycanda artıq tam yerləşiblər, tam ə, bu cəmiyyətdə inteqrasiya olunubdular. Tam, tamamilə inteqrasiya olunublar. Bir çoxu da ə, dövlət orqanlarında çalışır, müxtəlif sahələrdə çalışır. Amma o icmada çalışırlar. diqqət yəni, eləsəniz, o icmayla görüşdə onlar, yəni getmək istediklərini bildiriblər. Yəni o qaydış məsələsi birbaşa da real şəkildə ortaya çıxsa, yəni bu insanları burdan üns yerindən yerindən yurdundan təzədən yerindən ora köçürmək. Yəni bu bir az real görünmür. Yəni bunu gündəmə gətirməkdə sizcə əsl yəni, məqsəd nə? Neçə adam, ə misal üçün ə, fərz edək, Göyçədə olan hər hansı bir kəndində alma gəlmirdə, misal üçün bir ə, kənd yerinə təəllüf edir. Uzun müddətli infrastruktur yoxdur. Gedib orada yerləşmək istəyəsidir ki, Bakının hamısı deyir ki, çox gözəl kəndimiz var da, yaşayırıq, on, əla. Onda demək problemdir ki, şey. şey. yəni tamam, yəni bütün insanlar, ə, həmin regionlar olan insanlar ora qayıdışın əleyhinə çıxmaz. Amma iş konkret ə, konkretləşəndə, yəni burdan bu insanların yenidən ora köçürülməsi məsələsi ə, gündəmə gələndə Mən inamiram ki, buna xoş havayla insanlar razılaşsın. Ümumiyyətlə, yəni ki, sülh müqaviləsinin imzalanmasını şərtləndirir. Madam prezident bunu dəfələrcə deyir, fikirləşin və bu qanatları ciddi yəni, almaq bu, lazımdır. Yəni bu, yox, təbii ki, ciddi almaq lazımdır, amma burada yəni əsl məqsəcicə nədir? Əsl məqsəd hər halda, yəni prezident o danışdı dedi ki, Ermənistan monolitik bir dövlətdir. Əslində də bir fürsət keçib ki, monolitikdən canını qutarsın. Yəni burada hər halda istərsəng gözür olsun, istərsə də göçmə ahalı olsun, mən düşünürəm ki ən azından Azərbaycan azlığının Ermənistanda yaşaması Azərbaycana diplomatik sahədə müəyyən dividendlər qazandıra bilər. Prezident elə fikirləşir. Ona yaxınlaşması yoxsa yəni bu məsələni gündəmə gətirməklə Ermənistan üzərində əlavə bir təzyiq kimi. Ha, hə, siz bunu bu deyirsiniz təzyiq kimi. İstifadə etməyi niyyətiniz sizdə varma? Mən, mən hə? düşünürəm ki o ola bilər amma mən prezidentin bəyanatlarını çox ciddi hesab edirəm və düşünürəm ki, sülh müqaviləsi imzalanarsa, müəyyən sayda da az da olsa, müəyyən sayda Qərbi Azərbaycanlılar azar, ə, Azərbaycanlılar o, o tarixi Qərbi Azərbaycan torpaqlarına geri köçəcəklər. Varm bu etməli? Mən açıqı o qənaətdə deyiləm, ə, belə deyim də ə, ya yəni, nə məndə, ya yəni, mən bunun prezidentin bu bəyanatının bir realistik proqramdan daha çox bir ə, ilk növbədə ölkə gündəminə istiqamətlənən bir populizm olduğu qanına gətirəyəm. Yəni ki, yəni, biz son dövrlər bəlbəb birincisi, ya bu Azərbaycan bu Azərbaycan dilində Aha. daha çox təqdim olunursa və sırf Azərbaycan səviyyə, yəni bundan əvvəl Zəngəzur koridoru məsələsi vardı, amma indi biz baxırıq, İlham Əliyev özü belə bir bəyanat verdi ki, Zəngəzur koridoru fəaliyyət əsəsində yoxdur, bəyanatda yoxdur. Bunu mən biz özümüz hazırlamışam və həqiqətən biz aktuallaşdırmışaq geosiyasi termin kimi Ermənistan da öhdəliklərini yerin yetirir. Yəni biz baxsaq bir bir partiya bu söhbət getdi. Ermənistan kompensasiya ödəyəsidir bizə 50 milyard bu formada da yaydılar. Daha sonra deyildi ki, hətta bu cür xəbər yayıldı. Ermənistan kompensasiya ödəməsi əvəzində bizə torpaq verəcəktir. Cəngəzuru bizə qaytaracaqlar. Çünki 50 milyard pul var. Bir harbə təzminatı beynəlxalq adət uyğununda olan bir şey 40-cı illərdən bəri tətbiq olunmur. Amma danışılır, qərarlaşdırılır yəni danışıldı. Amma de-fakt olaraq əvəzləşdirməyə gəldik. Ondan edir. sonra yəni ondan əvəlmişdir. sonra uzun müddət Zəngəzur koridoru söhbəti getdi. Ondan sonra günəy məsələsi. məsələsi ortaya çıxdı. İndi də yəni bir bir partiyada çıxmışdı bu Qərbi Azərbaycan Göytezəngəzu Respublikası söhbəti yenə aktuallaşdırıldı. Yəni bu baxımdan yəni ki hökumət ə, bu mövzuların tutduğunu, istədiyini gördüyü üçün, yəni insanların milli qüruruna oxşadığını gördüyü üçün bunlardan hal-hazırda məharətlə istifadə edir. Yəni bu da ona istiqamətlə bu bir. İkinci bir tərəfdən də yəni mən də o qənaətdəyəm ki Bunun digər bir tərəfdən ıı, Ermənistan üzərində, yəni hökumət təbii ki, bilik ki daxili auditoriya istiqamətlənsə, Ermənistan auditoriyası və xarici auditoriyada bunu ıı, nəzərdən keçirəcək. Eləcə də yəni ki hökumət Ermənistan üzərində təziq siyasətini artırır və göstərməyə çalışır ki, Dağlıq Qarabağla bağlı, ordakı Ermənlilərə görə sizin tələbləriniz varsa, biz də Zəngəzur göyçəyi ilə bağlı tələblərimizi qaldırasıq. Yəni bu həm iki tərəflidir, bir daxili auditoriyanı yəni, satisfaksiə eləyir, yəni daxili auditoriyanın yəni, milli qürurüsünü oxşuyur. Digər tərəfdən də yəni ki ıı, digər vasitələrlə yanaşı Ermənistanı təzyiq kimi istifadə etməyə çalışdı. Yəni indiyə qədər Ermənistan hökumətinə koridor bağlamaqla da, yəni koridoru dolay yolla bağlamaqla və ya həmçinin Rusiya ilə razılaşdırılmış şəkildə bağlamaqla təzyiq eləməyə çalışdılar. Sərhəd toquşmalarını elədilər və sair və halda ki, yəni Ermənistan hökuməti Azərbaycan hökumətinin diktə elədiyi və yaxud da ki, Rusiyanın iç içində daha çox olduğu bir proseslən bir razlaşmaya gəlsin və ya hətta ki Azərbaycan məqsəd odur ki, Ermənistan razlaşmaya gəlsin. Rusiya məqsəd odur ki, Ermənistan Rusiyanın rolunu artsın bu təhlükəsizlik məsələlərlə bağlı zəifləmiş rolunu və buna görə Azərbaycan hökuməti ilə Rusiya hökuməti arasında belə bir razlaşma xətti var. Amma məsələ ondan ibarətdir ki, mən bu proqramı realistik görmürəm. Ona görə ki, birincisi ora köçən ə, ə, əhali tam köçdü. Fərz eləyək ki, dedilər gəlin köçün. Orda idarəçilik necə quruladı? Yəni Ermənistan hökuməti e, də mənim bildiyim qədər unicadə istiqamətdə. Necədir Qara Qabard? Erməniləri bizim vətəndaşlarla dəvam edir. Yəni gəlin belə deyək də, gəlin belə deyək da, də, Zəngəzur, Zəngəzurda adi bir xətt açmayan Ermənistan hökuməti. Yəni buna razılaşasıdı ki, ordakı Azərbaycanlılara su müqaviləsi imzalanacaq. Su müqaviləsi Ermənistan da tutsa ki, Azərbaycandan köçürmə. Mən də ona gələcəyəm. Bu qaytarılması məsələsini qaldırma olacaq. Yeri gəlmişləri yeri gəlmişləri Bakıdan 350 min 300 350. Yəni hamısı da Bakı üçün yaman darıxır. Və o 300 min erməni qayıtmaq istəsə nə olacaq? Bakı, Sumqayıt, yeri gəlmişdən, Sumqa Bakı, Sumqayıt, Gəncə, 40 min, Şəmkir, yəni onların çox. bir hissəsi evlərini itirib. Mən ə, Ermənistana səfər etmişdim 2001-ci ildə. Yəni Goranboyda da Ermənilərla birlikdə bir səfəriniz var idi. Orda bir e, Gəncə Ermənisi ilə rastlaşdıq. E, rastlaşdıq deyəndə rastlaşdı, bir Gəncə Azərbaycan türkcəsini çox yaxşı bilən bir Gəncə Ermənisini izə tərcüməçi kimi vermişdilar. Qadın idi. O qadın yəni Gəncədən danışanda ağlayırdı. Gəncəyə yəni, qayıtmaq istəyirdi. Bəli, mən əminəm ki, yəni ö, belə bir məsələ qalxsa, on, o Ermənlər qayıtmaq istəyər. Ən azı yəni təbii yəni, ki, məsələ həll olmamalıdır. Yəni kənd-kəsəydə köçmürlər də Bakıya köçmürlər. Yəni kösmülər, biz bu məsələni qaldırdıqda onlar da o məsələlərini qaldırsan nə olacaq? Yəni ona hazır olmaq lazımdır. Ya, Kendi, yəni məsəl bundan ibarətdir. Hal-hazırda yəni bu Bakıda erməni kənd deyilən yer falan var da, yəni burada yadın. insanlar köçürülüb və köçülən bilir. E, hə, köçülən insanlar xeyirsizdə Ermənistan azərbaycanlılardır da. Yəni məntiqlə o, o erməncə. Hə, onlar qayıtmalıdırlar. Gölcədə hansı kənddə ermənlərə keçməlidir. Yəni evləri dəyişib, satıb gedən nə problem yaratmır. Amma evlərindən qaçaqan və mülkiyyətini belə de, də itirmiş ermənlərdən problem var onlarda. Onlar baxımında Yoxsa yəni, satıl evini dəyişibsə, buyursun qayıda bilirsə, ev harda yaşayacaqsa, o başqa məsələ. Real məsələ kimi yox, da qəbul edir. Real məsələ kimi görünmür, onun deyə. O bunlar təbii ki, sülh müqaviləsi ancaq imzalandığı halda da reallaşa bilər. Mən sülh bugünkü... müqaviləsi demişkən, ə, prezidentin müsahibəsində bir məqamda bununla bağlı demiş. O bildirdi ki, bu il ə, Ermənistan üçün sonuncu şansdır sülh müqaviləsinin imzalamaq məsələsində. Çünki bundan sonra 2024-cü il gəlir, 2024-dən sonra da Rusiya sülh məramlı qüvvələrinin missiyası başa çatır. Belə bir cümlə də işlətdi. Yəni belə aydın oldu ki, ə, Azərbaycan ə, Rusiya sülh məramlı qüvvələrinə Bir də, də yəsti və tərk et məsələsindən toxunaq. Qüvvələrin səlahiyyət müddətini uzatmaq fikrində deyil və eyni zamanda onu da bildirdi ki, ə, Azərbaycan vətəndaşlığına keçmək istəməyən Qaraqabğ Ermənliləri gedə bilər, yol açıqdır. Yol açıq. Bunu necə qiymətləndirirsiniz? Yəni ə, bu il Ermənistan üçün sonuncu şans olması, bu o deməkdirmi ki, Azərbaycan yenidən hərbi təzik üsullarından istifadə edə bilər Ermənistanı sülhə məcbur etmək üçün. Amma onun da qeyd etdi ki, İlham Əliyev bizə çox da lazım deyil. Yəni sülh müqaviləsi olmasa da bizim Hə, yəni delimitasiya sistemləri Bəli, delimitasiya istəmişiz, istəməyirik. Sülh istəməyirik. Bizim heç vecinizə deyil. Təxminən belə bir mövqe də ortaya qoydu. Yəni bu, bunu necə qiymətləndirmək olar? Yəni belə bir ssenari mümkündür ki, sülh müqaviləsi imzalanmasın. Mən ona ehtimal daxilində görürəm. Rusiya sülh məramları burdan getsin, həqiqətən. Və o təbii ki, olacaq? yəni ola bilər. Biz bilirik ki, Rusiya-Ukrayna müharibəsinin nəqibətindən çox şey asılıdır əslində. Rusiyanın ciddi zəifləməsi tonunda onların burdan sadəcə olaraq getmələri mümkündür, sadəcə getmələri. Hər hansı bir yeni razılaşma olmadan falan. Filan. Bu, yəni bu ehtimal istisna deyil. Bir daha də edirəm, burada Rusiya-Ukrayna müharibəsinin nəticələrinə çox şey asılıdır. Əhalə də Rusiya-Ukrayna müharibəsində Rusiya çox zəifləməsə, onun elə-belə şəkildə burdan gedəcəyini mən təbii ki, hələ hələ ki görmürəm. Amma o ehtimal təbii ki, o da istisna edilmir. Gəl yəni, bəyanatda qeyd olunub ki, bu 5 illik müqavilənin bitməsinə 6 yəni. ay qalmış. Tərəflərdən biri etiraz etməsə Komissiyanın müddəti daha 5 il uzadıldı. Demək ki, etiraz etməyə qalmış. Amma edəcə, indi ə, prezident Aha. Əliyevin çıxışından ə, deyir ki, mən etiraz edirəm. Ən azı o nəticə çıxır ki, Azərbaycan mm -hmm. etiraz eləyəcək. Etiraz edəcək. Gördünüz ki. Və onda da ba, burada orada yaşayış ermənlərin ağibəti ortaya çıxır. Ba, o, məqamda, məsələ, o məqamda məsələn, o məqamda Rus orucusu çıxmaq istəmsə nə olar? Və ermənlərə nə olacaq? Məsələ burada budur ki, 1987-ci ilə qədər orada qeydiyyatda olan ermənləri biz onlar vətəndaşlıqdan imtina eləsələr də, götürmək istə məsələləri də biz əslində ordan təpədə bilmərik və onların da dolmuş uşaqlarım. Çünki onlar orada qanuni mülkiyyət hüquqları var, o qorunur. Mülkiyyət hüququnu deyirdə, hüquqlardan birisi də istifadə hüququdur. Biz ordakı Ermənlilərə siyasi hüquqlar verməyə bilərik. Yəni seçkilərdə iştirak etmək hüququnu vermərik. Tutur ki, dövlət qulluğunda iştirak, iştirak etməmə, yəni hüququnu verməyə bilərsiniz, amma onlar digər təbii hüquqlarından yaşamaq hüququdur. Yəni gedib iş tapa bilib, işləyə bilmələri dərəcəsində. Öz kənd təsərrüfatı məşqula bilmədlər. Bunu çıxartmaq bir departatsa olar ki, bu əhsində, yəni onun çox ciddi hüquqi nəticələri yaranar. Qeyd etdim ki, bu 1987-ci ilə qədər yaşayan və onların doğulan ordakı uşaqlara aiddir. Bir digər məsələ burada ondan ibarətdir ki, ə, Rusiya sülh məramlarının getməsi halında belə bir problem ortaya çıxa bilər. Orda yaşayan ermənilərin təhlükəsizliyinin təmin edilməsi məsələsi Yəni Azərbaycan ya beynəlxalq arenaya inandırmalı idi ki, mən orada yaşayan ermənlərin qanının qanılmasından qətiyyən imkan verməyəcəm. Ki buna da inanmalıdılar. Və ya bir müşahidəçi missiya gəlmə gəlməsin gəl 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 məsələsi aktuallaşa bilər ki, e, yəni məsul məramlardan danışsa Azərbaycanlılar, Azərbaycan hökuməti Rusiya sülh məramından çıxarıb onları yerinə başqa sülh məramına gətirən deyil. Yəni Lir, mən məsələn Avropa İttifaqının bildirədi ki, ki BMT sülh məramlı qüvvələri gələ bilər. O, pasif miqyasda İsteh Azerbaijan hər halda bunu təklif etməli, çünki söhbət onun ərazisindən gedir. Azərbaycan bunu təklif qəbul edə bilməyəcək. Ola bilər ki, müvəqqəti olaraq bir müşahidə missiyası kimi bir missiyanı ola bilsin, qəbul edə bilər. Ki, mən təhlükəsinin təmir edəm, amma bu yerdə müşahidə missiyası da gəlib, məsələ, ATƏTİM müşahidə missiyası bəlkə gəlib burada qala bilər. Ki, müşahidə. Hə, miq müşahidəçilər ancaq söhbət gedir. Onlara da hər halda məhdud müddətdə bir mandat verərlər, tutaq ki, 3 il, 5 il kimi. Ondan sonra da uzatmaz. Yəni bu ssenari mümkündür. Belə ssenaridə gördüyünüz kimi Zəngiazur dəhlizə məsələsi yenə olmayacaq, reallaşmayacaq. Belə bir ssenari olsa, sülh müqaviləsi imzalanmasa. E, təbii ki, Laçın koridoru da olmayacaq, çünki ərazisi tamamilə inteqrasiya edəcək Azərbaycanla Qarabağ ərazisi. Mən e, bunları istisna etmirəm. Bir dəhliz məsələsi ilə doğunaq ki, dəhliz sözünə biz çox ilişib qalırıq. Məsələn, şimal-cənub nəqliyyat dəhlizi deyə bir söz var. Həm elə düşünür ki, dəhliz sözü müddət ərazinin yurisdiksiyasına təsir göstərir. Yox, elə bir şey, beynəlxalq hüquqda belə şey yoxdur. Məsələn də istifadə olunmuş şimal jan nəqliyyat dəhlizi 2010-cu ilin ərazi hüquq çıxısının ümumiyyətinə baxılərəndə heç kimin dilə gətirmir. Onun üçün mən şəxsən özüm Zəngəzur marşrutu sözü ilə istifadə edirəm, amma dəhliz sözü də istifadə olunub bilər. O bəyanamədə yazılsa da, yazılmasa da bir şey dəyişdirmir. Bəyanamədən iləri gələn öhdəliklər ancaq ondan ibarətdir ki, həmin dəhliz üzərinə maniyəsiz, məqnil səfər hüququ tanınmalıdır. Məsələn budur, maniyəsiz. Maniyəsiz səfər hüququ tanınmalıdır. Yəni gömlük nəzarətinə tabe tutulmadan daxilisən başından gir, 11 başından çıx. Və altdakı torpaq kimindir? O məncə o da çox ciddi bir şey, o oynamır da, yəni rol oynamır o. Səməd deyəndə yoxsuz? Yəni İlham Əliyevin bu bəyanatı, yəni yenə yəni məncə, yəni sırf daxili auditoriyaya hesablanmış bir şeydir. Yəni xeyl dərəcədəki, yəni biz ki, biz auditoriya deyəndə ki, məsələn, daxildə buna nəyə ehtiyacı var ki? Çünki daxildə onsuz da mövqeləri güclüdür yəni daxili ictimaiyyəti e, manipulyasiya etməyə, Əslində, daxili ictimaiyyərlə oynamağa ıh. ehtiyac var. Var. Yəni propaganda, yəni propaganda davamlı olmalıdır. Yəni əgər sən propagandanı davamlı olaraq tətbiq edəmsən, onda sənin yerinə başqa biri səyləyəcək. Yəni boşluq doldurlasın. Ona görə davam da, bir davamlıq lazımdır. Yəni bunu tək Azərbaycanə aid deyil. Bunu propaganda aparan istənilən dövlət davamlı olaraq bunu eləməliydi ki, insanları daim mövzuda saxlasın. O baxımdan İlham Əliyevin buna nə ehtiyacı var? Çünki bu propaganda məntiqidir. Propaganda davamlı olaraq aparılmalıdır. Ə e, o ki qaldı, yəni propaganda nə məqsədinə aparılır? Yəni biz bu yerə gəlmişik. Yəni, bu e, İlham Əliyevin bu açıqlamasında, yəni bu e, müsahibəsində iqtisadi mövzulara qaldırıldı və biz gördük ki, İlham Əliyev həmin iqtisadi mövzuları dünya iqtisadiyyatında olan problemlərlə əlaqələndirir. Yəni deyir ki, bizdə olan inflyasiya ixial edilmiş inflyasiyadır. Bu bizlik deyil. Bu inflyasiya dünya iqtisadiyyatının problemidir. Biz də bizim bununla mübarizə aparmaq imkanımız məhduddur. Yəni bir növ məsuliyyət öz üzərimizə götürürük. Yəni bu o deməkdir ki, qiymət artımı davam edəcək. Yəni biz də buna bir şey məsul edə bilməyəcəyik. Eləyə bilmirik, amma biz qiymət artımı problemini həll edə bilməsə də üçüncə bax gör biz Ermənlilərə üstünə qışqıra bilərik. Biz onlara deyirik ki, ya sev ya tərk elə. Yoxsa ki al üçün biz tayiq torpaqları qaytarıq, Qərbi Azərbaycanlılara öz torpaqlarına qaytarıq və sər və elə. Bu mövzuların üstündə. Yəni ki, bu İlam Əliyevin müsahibəsinə baxanda həm da, ə, daxili, auditoriya, həm xarici auditoriya iqtisadi mövzular qabarmadı. Yəni iqtisadi mövzulara üstünə çox toxunulmadı. Hətta mənim ə, oxuduğum qədərilə iqtisadi verilən sualları bu Facebookda bu canlı yayım landa şərh hissəsindən iqtisadi mövzularda olan sualları silibdilər və daha sonra da şərh hissəsini bağlayıblar. Yəni bir bu müsahibələr yayımlandı. Yəni mənə e, yəni burada məsələn ondan ibarətdir ki, yəni bu İlham Əliyev hökmət də çox yaxşı başa düşür ki, əgər propaqandadan aparmasa, qarşılaşacağı növbəti problem gündə məsələ bəllidir. Yəni Azərbaycanın insanların yaşayışı. Amma gördü, yəni propaqanda vasitəsilə mövzunu açıq tutmaq istəyir. İkinci bir tərəfdən də yəni ə bu tək təbii ki Azərbaycan auditoriyasına xitab eləmir. Həmçinin bu Ermənistanla olan təziq siyasətinin bir bir hissəsidir. Yəni biz bilirik ki, təziq siyasətinin hərbi tərəfi də var, biz bilirik ki, qeyri hərbi vasitələri də var. Qeyri hərbi vasitələrdən biri ki, mulaçın koridorunun bağlanması, bu cür sərt bəyanatlar və s. hər halda bunun vasitəsincə, yəni ki, Azərbaycan tərəfi özünün yəni əlinin güclü olduğunu Yəni kartları rahat oynadığını göstərməyə çalışır və yəni sizin imkanlarınız məhduddur deyir. O ki, Qaldın İlham Əliyevin yəni 2023 Ermənistan üçün son şansdır. Sültən maraqlı deyillərsə biz də maraqlıyıq. Biz də onu da ə, qeyd edək unutmadan. Nikol Paşinyan ə, kollektiv təhsil müqaviləsi təşkilatının Ermənistanda planlaşdırılan hərbi təlimlərini ləğv etdi. Ləğv etdi ha. Yəni Rusiya-Ermənistan münasibətlərində bir böhran var, açıqlar böhran var ala müharibədən sonrakı dövrdə başlayan bir prosesdir. Davam edir. Ötən ilin sonlarında da daha qabarıq üzə çıxdı bu Ermənistandakı QTT zirvə toplanışında yekun bəyanamənin qəbuluna qaşınğan imkan vermədi, veto qoydu. Eyni zamanda dekabrda Moskvada Azərbaycan-Ermənistan xarici işlər nazirlərinin planlaşdırılan görüşünə Ermənistan qatılmadı. Yəni belə bir krizis vəziyyəti var Ermənistan-Rusiya münasibətlərində və sizcə ə prezident Əliyev bu durumdan faydalanmağa mı çalışır hazırki məqamda yoxsa əksinə məsələn bizdə Azərbaycanda bir sıra çevrələrdə yəni biz özümüz də daxil olmaqla özüm şəxsən belə bir gözləntilər var idi ən azından ki İlham Əliyev və Paşinyan oturub özləri anlaşacaqlar iki tərəfli əsasda bütün bu məsələləri problemli məsələlər üzərində bir razılığa gələcəklər və əsas ıı, məqsəd də o olacaq ki, biz səylərimizi birləşdirək və Rusiyanı bu bölgədən sıxışdıraq, Rusiyanı Hı. çıxaraq. Amma indi sizcə daha çox ıı, bayaq dediyim məsələ ön planda deyilmi? Yəni sanki Prezident Əliyev Rusiya-Ermənistan münasibətlərində yaranmış krizis durumundan maksimal şəkildə fayda götürməyə çalışır. Məncə və yə... bu siyasət sizə doğrudurmu? Aha, e, yəni sualım bu hissəsə, yəni bəli, bundan faydalanmağa çalışır. Yəni bu açıq-aşkar görünən bir şeydir ki, İlham Əliyev Ermənistan-Rusiya münasibətlərində. Moskva tərəfindən də deyir ki, Rusiya sülh məramları sıxacaq. Bu, ə Rusiya sülh məramları çıxacaq söhbəti, ə, yəni belə deyim də, hələ ona vaxt var, biz bilmirik. Yəni o Rusiya sülh məramları çıxacaq söhbətinin nə qədər real bir siyasət olduğunu biz 2025-də görəcəyik. Və burada Rusiyanın Ukrayna müharibəsindən sonra, yəni həmin vaxta qədər bu müharibə davam edəcəkmi bilmirəm. Amma yəni ki, Ukrayna müharibəsinin təylendiyindən bir xeyli dərəcədə asılı olasıdır ki, Rus sülh məramlarının vəziyyətini burada həll etmək məsələsi olsun. Amma indiki məqama qayıtsaq, indiki məqamda Ə, yəni ki ə, İlham Əliyev Rusiya Ermənistanla münasibətlərinin kəskinləşməsinə, yəni Paşinyan hökumətinin Rusiyanın mövqelərini Ermənistanda zəiflətmə və buna bununla paraleldə islahat ki, yəni real, Azərbaycan hökumətindən fərqli olaraq real islahat keçirtmək siyasətinə ə, görə, yəni soyumuş münasibətlərdən faydalanmağa çalışır. Bu müharibədən əvvəldə belə idi. Yəni müharibədən sonra da get-getə artır və hətta hal-hazırda Azərbaycanın manevr etmə imkanları da daha genişdir. Ukrayna müharibəsində Rusiyanın düşdüyü vəziyyətə görə Rusiyadan manevr eləyərək bəlkə daha çox şeylər almaq Azərbaycan əldə etməyə çalışır. Amma mən şəxsən, öz adıma deyim, bu siyasəti yanlış sayıram. Ona görə yanlış sayıram ki, yəni ilk növbədə, yəni güc balansında Ermənistan ə və Rusya müqayisə edilməzdir. Yəni biz Ermənistanla tək anlaşmağımız bizə daha faydalı olar. Çünki və bu, bu regiondan Rusiyanı çıxartmaq şərtinə də bilər. Çünki çünki ə, Rusiya imkan verərmi indi o proses çərçivəsində baxacağıq. Amma məsələ ondan ibarət ki, Rusiyanın təsir imkanlarının get-gedə zəiflədiyini biz də görürük. Yəni ki, Ermənistanı Rusiyanın forpostu deyirdik və Ermənistan hal-hazırda Rusiyaya meydan oxuya bilər çox rahat rahatlıqla da, yəni QTM ilə bağlı. Ç çox çətin vəziyyətdə. Alma məsələlə onlar bilir ki, belə bir vəziyyətdə Azərbaycan hökuməti Ermənistan hökuməti ilə anlaşa bilər və yerə gəmişkən Nikol Paşinyanın bütün səfərlərinə, sərt səhf bəyanatlarına, Şuşa da rəqs eləməyi ilə bu tipli simvolik söhbətlərə baxmayaraq, Ermənistan da hazırda, yəni Azərbaycanla anlaşa biləcək praqmatik hərəkət ediyən e, hökumət var da. Yəni başqa hansı siyasi qüvvə, yəni e, belə deyim də, tərpetrasiyanın qayıtmaq şansı nə qədər? Yoxdur. Onca çıxışlar da bir daha bildirdi. Başınyan <laughs> ki, Qarabağ bütün dünya Azərbaycan ərazisi olaraq bu günə qədər tanıyıırdı, <laughs> indi də tanıyır. Yəni faktura tədavumlu Erməni xalqına mesaj verilir ki, Qarabağdan biz əlimizi üzməliyik. Heç nə bir yox, durum çıxıb bəlli yəni, idi ki, yəni bizim Paşinyanla ə, anlaşmaq <coughs> yoluna getməyimiz daha doğru olmazdı. Amma biz yürürik ki, ə, prezident İlham Əliyev əksinə Paşinyan üzərində təzyiqləri artırmağa çalışır. Şaim müəllim, siz həmişə əslində bu cür hal az alınmaz. Amma indi bir realizmdən gəlir. Sərt eləyir. Baxın, məsələ nə? siz Rusiyanı yaddan çıxardınız. Siz elə bilirsiz ki, Rusiyanı yaddan çıxarmıram. Rusiyaya yəni, deyir ki, Rusiya belə be bekar qalıb deyib qay, qay, razılaşı, deyir, deyir, şey, da ki, gedin alın. Nə demək istəyir o ki, bizim Aha. Paşinyan üzərində davamlı bu təzyiqləri artırmağımız Paşinyanın Ermənistan daxilində dayaqlarının sarsılmasına gətirib çıxara bilər və onun devrilməsi ilə nəticələnə bilər. Və bu səcənə uduzu Paşinyan getməsinə. Paşinyan mən sizə inandıriram ki, ona yerinə gələ biləcək qüvəllər məlumdur. Yəni bu siyasət nə dərəcədə bizim uzunmüddət Azərbaycanı buraxıb, Azərbaycana tərk edib, razlaşmaq istəyir. Bu çox açıqdır. Məncə bunu hər kəs də başa düşür. Biz biz ona niyə təzyiq göstəririk? Çünki Rusiya Ermənistan daxilində siz burada mənə belə bir etiraz edə bilərsiniz, ciddi etirazdır deyərsiniz ki, Rusiyanın Paşinyana qarşı istifadə edə biləcəyi kozlardan hamısını istifadə etməyə çalışıb alınmayıb. Yəni Ermənistan daxilindəki qüdvələr Paşinyanı devirmək istirib amma devirə bilməyiblər də. Yəni çevrilik falan yənicəhd ediblər bu da. Amma mən deyirəm ki, bax bu birincisi Rusiya niyə buna getməyəcək? Ha nəyə getmək istəmir? Paşinyanın Qarabağdan imtina etməsi ilə belə halda problem həll olunmuş olur. Rusiya burada ehtiyac qalmır. Rusiya burdan çıxır gedir. Nəyinki burdan çıxır, Ermənistandan da çıxıb gedər. Ermənistandan da onu Paşinyan çıxarırdan Rusiyadan. Rusiyadan Həm, Rusiya onu Ermənistandan verə çıxarardı. Bəli, bazasının qarşısında Ermənistan səhv olacaq. O ordan belə çıxarardı. Bunun əvəzinə Rusiya hər iki tərəfə təsir göstərməklə və təbii şirinləşdirməklə hal-hazırda şirinləşdirici daha çox tərəf Azərbaycandır. Azərbaycandır siyasətin davam edir. Mən sizə bir şey deyim ki, Azərbaycanın hal-hazırda Qarabağda hər hansı bir ciddi əməliyyatı olarsa, Ermənistandan hər hansı bir ciddi reaksiya olmayacaq. Bu reaksiya olsa Rusiyadan olar, bilirsinizmi? Rusiya ən, ən uzağı bəyanat verir. Ən uzaq desə bəyanat verir və xaricdə bəzi qur qurumlar bəyanat verir falan falan, ancaq biz bunu görməyik. Ermənistan ciddi bir buna qarşı addım atmayacaqdır. Azərbaycan belə bir addım keçirsə, üzləşəcəyi əsas risklər Rusiyayla bağlıdır və Azərbaycan bir gün bel belə bir əməliyyat keçirdə bilər. O gözləyir, momentumu gözləyir. Momentum da Rusiya-Ukrayna müharibəsində yaxşı bir anın yetişməsidir, onun istədim. Ya sülh nərəmlər özləri gedəcəklər, ya da Azərbaycan orada bildiyi bir bəzi hərəkətlər edəcək. İndi hökumətin öz kəşfiyyatı işləyir o məsələdə nə edəcəyini hər halda ə hesab bilirəm. On düşünürəm. Mənimisə deyim ki, bu məsələdə siz elə danışırsınız bilək ki, Rusiya belə qalıb, hərəkətsiz. Deyir ki, buyurun, gedər, hərəkətsiz. Onunla söhbət keçə bilməz. Yəni o deyil Azərbaycan ki, Azərbaycan hökumətinin manipulyasiyaya, Rusiyanın manipulyasiya halına şərait yaratması və bunu Azərbaycanın marağına, Azərbaycanın dövlətinin milli maraqlarına uyğun görməsi. Mən isə bizim yəni ən azından mənim öz adıma deyim ki, mənim hesab elədim o nə ibarət ki, Rusiya ilə bu hal-hazırda ə AP-də şirk və yoxda ki hərəkət eləyir. Ermənistan təcrid göstərməyə, Azərbaycanın marağındadır. Bir də səbəb ehtimaldır, bir də səbəb ehtimaldır. Baxın, nəyin yarsınız? Rusiya bilsiz nə eləyər? Dəqiq də eləyər siz. Yersiz? Yersiz. Azərbaycanla Ermənistan özü razılaşarsa, Rusiya dərhal Vardaniya vasitəsilə Dağlıq Qarabağın müstəqilliyini elan edəcək. Öz də onu tanıyır, müstəqqil dövlət kimi. Dünənə qədər Vardaniya yoxdu, yox idi da Fərid müəllim. Vardaniya bu gün də var. Hə, yəni təzə Vardan gəldi. Var. Vardaniya da təzə gəldi. Amma Rusiya bu addımı atmırsa Ağh. Azərbaycanla münasibətlər və danışıqların bu tonunda atmır o addım. Yoxsa o addımı atar sizə deyir. Heç biriniz yani olmadı. Yani, Çünki bunu eləyib də. Təsadüfən keçidə eləyib, apaziyada eləyib, hamsında deyir. Yəni Vardaniya gəlinə qədər məsələn həll edəməy olardı. Qarabağda real təcili vasitəsi. Vardaniya təcili vasitəsi gəlir. Bəli. Balasaniyanda uzaqlaşdırır. Onun təcili vasitəsi kimi Rusiya gətirir. Məsələn Azərbaycanla dialoqa gedə biləcək insan Vitali Balasaniyandır. Hətta məsələn bu o laşın, məsələdə siz yazmısınız. Facebook şərhinizdə də bizimkilərlə çox fəal əməkdaşlıq eləmişdi. Bizim dilimizi çox yaxşı bilir. Hətta gəncliyində bu konfliktdən qabaq Ağdamda dostlar olub, hətta rəhmətlik Allah verdi Bağirovla bir dostluq münasibətləri də olub. Yəni Vitali Balasanyan orada Azərbaycanla dialoqa gedə biləcək və yaxud da Bakının dialoq qura biləcəyi əsas figur kimi görünürdü, Aha. amma onu Vardanyan kənarlaşdırırdı, Rusiya kənarlaşdırırdı. Aydındır, yəni Vardanyanın arxasında dayanan kimdir? Rusiya, Aha, Rusiya. Yəni Bu onunla həm də Bakı ilə ə, Xankəndi arasında mümkün dialoq kanallarını da Rusiya kəsmiş oldu. Və Vardanyanı daha çox ön plana çıxarmış oldu. Yəni bu baxımdan açıqı ə, mənə çox da inandırıcı gəlmir ki, Rusiya 2025-ci ildə buranı tərk edəsin. Təbii ki, Ukrayna məsələsi burada çox önəmli rol oynuyor. Əsas rol oynayır. Elə keçək Ukrayna məsələsinə. Ə, Prezident Əliyevin onunla bağlı da çox maraqlı cümlələri oldu. Bunu indi oxumaq istəyirəm ki, səhifələmə ya isçat olduğu kimi keçsin. Deməli, ə, bildirdi ki, Rusiya-Ukrayna müharibəsindən sonra yeni dünya düzəni yaranacaq. Və biz yeni dünyada özümüzü harda görürük, necə görürük, bunu çox dəqiq müəyyən etməliyik. Və o da qeyd etdi ki, Qərblə Rusiya arasında uçurum dərinləşəcək və indi faktiki olaraq onların arasında 3-cü dünya müharibəsi gedir və biz ölkəmizin yerini düzgün seçməliyik. Keyri reall xüyalarla dolu hansısa hədəf qoymamalıyıq. Bu ö, sözləri siz necə aça bilərsiniz? Bak, yəni burada sonuncu söz çox vacibdir. Sonuncu sözə demək istəyirdi odur ki, Rusiyanın belə tamqırılmayacağını demək istəyir. O ana kimi oxuduqlarınız elə gəlir ki, Azərbaycan yenə o balans siyasəti fason, yəni bir danışıqdı hiss edirəm də. Bu o deməkdir ki, Azərbaycan yenə Qərb in yanında olacağı mənasında. Keyri reall yəni, xüyalarla dolu hədəf deyəndə nəyi O demək istədi odur ki, bu qarşıdurmada Rusiya daha təp gətirəcək, təp gətirəcək. On demək istəyir və tamamilə Rusiyanın yoxılmayacağını, nə qədər zəifləyəcəyini düşünür. Və o da demək istədi odur ki, yəni orada qeyri-xülliyan ola bilər. Xülliyə Avrointeqrasiyada bütün bunlardır ə, və ona kapılmamağı tövsiyə edir həm qarşıyına. Əslinə gəlsə, yəni burada o burada sanki geni bir, bir arzusu var. növbə tutmaqdan söhbət gedir. Yəni sonuncu cümləyə qədər düzdür, amma sonuncu cümlə onu biraz, o demək, biraz daha yerimizi düzgün edir. seçməliyik demək o deməkdir ki, yəni biz indiki vəziyyətimizdən fərqli bir vəziyyətə doğru gedirik və orada yerimizi düzgün seçməliyik. Məncə yeni balanslaşdırılmış siyasətin başqa bir forması olacaq. Elə düşünürəm. Sizə Ya yəni, mə, məndə olan yəni biraz bəlkə bu bilmirəm İlham Əliyevin çıxışlarını kim yazır ya bu dəfə spontanmı danışmışdı bəlkə fikri ifadəsi ilə bağlı belə sözlərin seçilməsində hamıda olan problem baş veribdi. Amma məndə olan qənaət bundan ibarətdir ki, yəni ə, orada bir ehtiyatlıq, yəni cümlədə bir ehtiyatlıq var. Yox, məsələn, ehtiyat... bu Rusiya Ukrayna müharibəsinin dünyanı dəyişdirməsini deyəndə hər halda söhbət Rusiyanın güclənməsindən getmir də. Düzgün izah edilməsi olmaz. Yəni İlhamaliyət faktiki Rusiyanın zəifləməyə başladığını qəbul edir və buna uyğun olaraq da deyir ki, biz bu müharibənin sonunda yerimizi düzləməliyik. Yəni növbəti dünya, növbəti dünyada yəni, bir növbəti üçüncü dünya müharibəsinə. Yəni bu. mən belə anladım ki, indiki yerimizdə dayanmaqdan söhbət getmir də. Yəni biz yeni bir mövqeyə keçməliyik, demək istəyir. Mən onu belə başa düşdüm ki, yəni belə sur pisəs mə Quran təfsiri kimi də çıxmazsən, yəni hərə bir mövqeydə. Yəni məsələn ondan ibarət idi ki, yəni mənim o cümlədən anladım. O demək istədiyini anladım. Ehtiyatlıq mövqeyidir. Yəni hal-hazırda dünyanın təyin bu həll eləyəsidir. Bir proses gedir. Ə, hətta bu proses daha da istiləşib üçüncü dünya mərhabəsinə çevrilə bilər. Yəni daha yox deyər fasiki bu elə söz deyir. Yəni çev, yəni Çevrilib və ya, yeni dünya düzəni. Və yeni bir dün, yəni yeni bir format yar. Yəni hansı tərəfin udması nəsu olmayaraq format yenilənəsi. Yəni ki e ya e hər iki tərəf heçincə qalmalıdı, yəni o o heç e ya da ki tərəflərdən biri udmalıdı. Yəni tərəflərdən birinin udması da istərsəm yəni Rusiya utsa da yeni dünya düzəni yaranır, multipolar dünya ə abuşotsa unipolar dünya yaranır. Yəni unipolar dünya öz gücünü göstərmiş olur, əvvəlki mövqeyini bərpa etmiş olur. Ona uyğun olaraq biz də deyirik ki, yəni bu prosesin içərisində biz ehtiyatlı mövqe tutmalıyıq. Mənim anladığım bundan ibarətdir ki, və ə, hansısa belə yəni, tərəfə meyllənməməliyik. Fuliya deyəndə nəyi nəzərdə tutursunuz? Yəni ə, mən inamlıyam, yə, yəni mən düşünmürəm ki, yəni birbaşa Azərbaycandakı belə da, daha kiçik bir qrup olan dem demokratik icmanın demokratik müxalifətə kitab kimi də bu bu cümləki, yəni onların onlar belə bu müharibədən fürsət kimi görüb Avro inteqrasiya edirlər. Bu ümumiyyətcə yəni ondan ibarət idi ki, hə, yəni biz daha ehtiyatlı olmalıyıq və ə, belə deyim də, yəni belə maksimalist belə bir mövqelərimizi dəyişməməliyik. Yəni Azərbaycan, azərbaycan avro... da aid ola bilər bu Xülya məsələsinə. Cənub Azərbaycan biraz fərqli mövzudur. Cənub azərbaycan, azərbaycan yəni yəni İranla qarşı indi yəni İranın indiki vəziyyətində Azərbaycan İranla münasibətdə və Ermənistanla dan desənə görə ritorikasını çəylipdə e, yəni, e, gücləndirə bilər. Türkiyə o, dəstəyi o, var, İsrail də. Bu sahibədə o mövzuyə toxunmadı. Hə. Yəni prezident o mövzuyə toxunmadı. Yəni hava məsələsi ilə Azərbaycan hökumətinin siyasətində İrana. Sanki biraz Canibaz, ə, Azərbaycan inteqrasiyası ilə həm də ki, pe, biraz bunu sənə danışıqlar daha çox İrana təzyiqi. Sanki belə bir şey var da, yəni bu açıqlamanın gəldiyi tarix ə, Ukrayna müharibəsində hal-hazırda gərgin günlərin yaşandığı bir tarixə düşübdür. Yəni Soledar, Bakhmut istiqamətində y o gedən İ lokal irəliləyişləri var. var və bilmirəm bəlkə bu biraz hökumətdə də belə bir qənaət yaradıb ki, aha, Rusiya bəlkə nəsə eləyə bilər, biraz ehtiyatlı olub, bəlkə nəsə informasiya əldə ediliblər. O baxımdan bilmirəm. Yəni və yaxdı informasiya olduğunu düşünülmüşlər, bir dənə mövqe ilə qarşı-qarşı qarşılaşdılar. -qarşı yəni o baxımdan bilmirəm. Amma yəni bu, bu bir şey var ki, yəni İlham Əliyev də istəməz ki, mənə görə Rusiya tam məğlub bu müharibədən çıxsın. Yəni bu İlham yəni, Əliyevin fəkmətə qalib gəlməsini də istəməz, tam məğlub olmasını istəməz. Çünki yəni bu halda Qərb gücləri, hə, o halda Rusiya gücləri. İkisi də ona sərf Bəl. eləmir. E, o baxımdan yəni İlham Əliyevə bir növ bir e, indiki möv, möv, mövqe, yəni indiki e, müvazinəti saxlayan bir heç-heçə daha maraqlı olar. Yəni nə məsələn Türk hökumətinə olduğu kimi də, yəni Türk hökumətləri ha, el ki bir heçəcə -heçə vəziyyəti olsun. Onlarla çalışdılar, atəşkəs olsun. Olsun və bununla məzbu olun. Çünki heç birinə sərf eləmir. Yəni Rusiya tam məğlub olacağı bir model. Yəni istərsə də məcəz qaçılmaz olaraq dəyişiklik gətirəsi də və Mən bu Mən düşünürəm ki, Rusiyanın Ukrayna ilə məğlub olması İmaməliyev sərf edir. Rus Ukraynadır amma Rusiya daxili dəyişikliklər hansı formada olacağı məsələsini bura edəmir. Yəni Rusiya Ukrayna məğlub olsa, yəni Rusiya daxilində dəyişikliklər, Rusiya daxilində qaçılmaz dəyişiklik olar. Vallah bilmirəm. Yəni Putin o halda ayaqda qalmaz. Tamamilə itirəcəksiniz. Gördünüz də. də, yəni kilisəyə getmişdi, yanında beş papadan başqa heç kim yox idi. Yenidənincə keçirdiləmi. Zaten çox da yəni məğlub olması durumunda, yəni Putin-in orada ayaqda qalmaq şansı məncə 1%dir. Yəni çünki Bu qədər Putinü ayaqda tutan əsas, ə, yəni ona legitimlik qazandıran əsas məqamlar nədən ibarət idi? O demək ondan ibarət deyil ki, o Rus Rusiya xalqını çox gözəl yaşadırdı, həyat səviyyəsi gündən-gündən yüksəlirdi. Bu şey inşaf. Yox. Qırımı 4-cü ildə İl Puşkinin sözü var. He? Bir ne? Rus dünyası ideyası ortaya atdı. Donbasda da ə, işğalları həyata keçirdi və ə, Rus itirilmiş Rus torpaqlarını, tarixi torpaqları toplayan bir liderdir belə bir imic, reputasiya formalaşdırıldı Putin üçün. Rusların özləri də sözü o sözü, o sözü bilirsiniz hər halda. Umum Rossiyu ponyat' trudno. Yəni Rusiyan məntiqlə başa düşmək çətindir. O ayrı. Yəni bu Rusiya SSR-i deyim də, de, SSR-in misalında, Qaladomoro yaşamış bir dövlət olaraq, Qaladomoro yaşayır. Bunlar yenə də dövlət güclərinə güclənə gedib, onu buranın bilimlə, propagandadan. Qaladomoro əsas Ukrayna. Ukrayna amma Ukraynanın ixtərən tərkibi idi. Amma Ukraynanın ixtərən tərkibi ölkə daxilində bir ciddi bir məsələ idi. Onun güclənməsinin səbəbi II Dünya müharibəsindən uğurla çıxması idi da, yəni. Ona görə siz Ukraynla Rusiyanın uduzması tək başına Suax yəni, ki, tutaq ki, Kırımın azad olunması hadisəsindən sonra mən Putin'in ümumiyyətlə yəni insan içərisinə çıxa biləcəyi ehtimalını görmürəm. Yəni yəni məğlubiyyət ehtimalı Rusiyada məncə təhlikli avtomatik ə, qasılmaz eləyəcək. Söhbət ondan getmir ki, rus xalqı ayağa qalxıb bu rejimi dəyişəcək. Yox. Belə Məsələ... Döv etmanla dövlət daxilində Başqa bir ıı, adamı, necə ki Putini kim çıxartdı ortaya? Dövlət özü çıxartmadı. Bəli, elə bir şey. Heç kim tanımırdı. O, o ehtimaldan verirəm. Yeltsin Putini gətirdi, FSB-nin başına qoydu. Bu ehtimalı verirəm. Yəni hər he şey olsa, mexanizmdir. Onunla dərində dövlət. Dövlətin daxilindən növbəti bir fiqur çıxara bilərlər, də günahın da hamısını yıxarlar Putinin üstünə. Yəni bu, yə, bu cür bəli, müəyyən bir yumşalmaya gedər. Yəni ki, qəlpən müəyyən bir dövr üçün, çünki məcbur olacaqlar ona. Ehtiyacdan razı. Və yumşalmanın Azərbaycanı effektləri də olasıdır istərsən məsəl. Yəni Ukrayna müharibəsinin yekunları istənilən halda bizim region başda olmaqla, yəni postsovet məkanı başda olmaqla dünyaya təsir göstərəcəyi hər halda heç kimdə şübhə doğurmur. Zamanımız tamamlandı. Məncə bu bütün mövzulara, yəni aktual məsələlərə ətraflı toxuna bildik. Və hörmətli izləyicilərimizdən bir daha xahiş edirik ki, YouTube kanalımızı bəyənsinlər və paylaşsınlar və bərilik dəyərliklərimiz daha çox izləyiciyə çatсын. Hər kəsə təşəkkür edirik. Sağ olun. Thank <music> you.